Külək necə yaranır? Hava necə hərəkət edir? Hava daim hərəkət edir və buludları bir yerdən başqa yerə qovur. Bəs hava nə üçün hərəkət edir? Diqqət etmisənmi? Qışda evin qapısını açan kimi soyuq hava kütləsi sürətlə içəri dolur. Soyuq hava içəri dolarkən isti hava yuxarı qalxır və bayıra çıxır. Çünki isti hava yüngüldür. Beləliklə, soyuq və isti hava yerini dəyişir. Külək belə yaranır. Yerin atmosferində də buna oxşar hadisə baş verir. Yerin hər tərəfini günəş eyni dərəcədə qızdırmır. Ona görə də hava bəzi yerlərdə soyuq, bəzi yerlərdə isti olur. Soyuq hava isti yerlərə doğru hərəkət edir və isti havanı sıxışdırır. İsti hava kütlələri də hərəkət edərək, yerini dəyişərək külək yaradır. Deməli, külək atmosferdə baş verən təbiət hadisələrindən biridir. Respublikamızın paytaxtını Küləklər şəhəri adlandırırlar. Bakı şəhəri Xəzər dənizinin sahilində yerləşir. Yayda günəşin şüaları torpağa da, suya da eyni miqdarda istilik verir. Amma torpaq suya nisbətən daha tez qızır. Torpaq sudan tez qızdığı üçün torpağın üzərindəki hava da suyun üzərindəki havadan isti olur. Belə olan halda soyuq hava axını isti hava olan istiqamətdə hərəkət edir. Yəni külək dənizdən quruya əsərək sərinlik gətirir. Ona görə də yayda insanlar dənizin sahilinə can atırlar. Küləyin gücü onun sürətindən asılıdır. Yəni hava kütləsi nə qədər sürətlə hərəkət edərsə, külək o qədər güclü olur. Küləyin əhəmiyyəti. Təbiətdə küləyin böyük əhəmiyyəti vardır. Külək olmasa, yağış buludları yarandığı yerdə qalar. Külək buludları qovaraq bir yerdən başqa yerə aparır. Külək bitkilərin həyatında da mühüm rol oynayır. O, çiçək tozcuqlarını bir çiçəkdən başqa çiçəyə aparır. Bunun nəticəsində bitkilər bar verir. Çiçəklərin yerlərində meyvələr yaranır. Külək çox olan ərazilərdə insanlar xüsusi qurğular vasitəsilə küləyin gücündən elektrik enerjisi alırlar. Enerjinin bu yolla alınması zamanı havaya zərərli maddələr atılmır və ətraf mühit çirklənmir. Azərbaycan ərazisində il boyu güclü küləklər əsən ərazilər var. Həmin yerlərdə külək enerjisi qurğuları quraşdırılmışdır. Çox güclü küləklər isə təsərrüfata ziyan vurur. Qasırğa, tufan kimi təbiət hadisələri güclü küləklə müşayiət olunur. İnsanlar hava proqnozunun köməyi ilə havanın necə olacağını bilir və əvvəlcədən ehtiyat tədbirləri görürlər.